Bakıda polis reisi özünü güllələyərək öldürüb. Hadisə bugün səhər saatlarında Binəqədi rayonunda baş verib. Binəqədi rayon polis idarəsinin 4-cü polis şöbəsinin reisi Rahib Mirzəyev özünü öldürüb. Polis polkovnik leytenantı Rahib Mirzəyev bir qayda olaraq bugün səhər saatlarında da 4-cü polis şöbəsinə işə gəlib. O, şəxsiyyətlə maraqlanıb, gündəlik iş qrafikinə uyğun olaraq işini təşkil edib. Səhər saat 11 radələrinə qədər. 11 radələrində isə artıq o istirahat otağında tabel silahı ilə ürək nahiyəsindən astığı ateşlə dünyasını dəyişib. Rahib Mirzəyev ürək nahiyəsinə bir dəfə ateş açıb. Şöbənin inzibati idarəsində olan əməkdaşlar dərhal rəisini istirahat otağına gediblər. Rahib Mirzəyevə ilkin tibbi yardım göstərmək mümkün olmayıb. O hadisə yerindəcə dünyasını dəyişib. Baş Prokurorluğun İstintaq İdarəsinin və Daxili İşlər Nazirliyinin əməkdaşları dərhal hadisə yerinə baxış keçiriblər. Faktla bağlı rayon prokurorluğunda araşdırmalar davam etdirilir. Qeyd edək ki, Rahib Mirzəyev 2019-cu ildə Binəqədi rayon polis idarəsinin 4-cü polis şöbəsinə rəis təyin edilib. O, Daxili Təhqiqatlar İdarəsinin sabiq rəisi, polis general mayoru Sahib Mirzəyevin qardaşıdır. Sahib Mirzəyev də bugün hadisə yerinə baş çəkib. Hadisənin səbəbi isə bəlli deyil. Elmin Bayramlı, Ceyhun Rızaev, Cabbar Qaryağdıoğlu, Xəzər Xəbər.